Bakıda avionaviqasiya xidməti təminatçılarını birləşdirən beynəlxalq təşkilat Kansan-ın himayəsi altında Azərbaycan, Türkiyə və Mərkəzi Asiya ölkələrinin avionaviqasiya strukturlarının ilk sammiti keçirilib. Tədbir Azərbaycan Respublikasının Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirliyi və Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin birgə təşkilatçılığı ilə baş tutub. Sözgəcdən görüşdə Kansan-ın başdirektoru Simon Hockard, Azərbaycan Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Hümmətov, Türkiyənin Nəqliyyat və İnfrastruktur Nazirinin müavini Ənvər İskurt, Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin prezidenti vəzifəsini icra edən Samir Zeyev, həmçinin aviasiya qurumları və aeronavigasiya xidmətlərinin rəhbərləri çıxış ediblər. Sammitdə regionda hava hərəkətinin inkişafı və idarə olunması məsələləri müzakirə olunub. Müzakirələrin nəticəsi olaraq uçuşların təhlükəsizliyinə və birgə fəaliyyətin səmərəliliyinin artırılmasına yönəlmiş müvafiq qərarlar qəbul edilib. Sammit proqram çərçivəsində iştirakçıların Azer Aeronavigasiya Hava Hərəkəti İdarəsinin fəaliyyəti, o cümlədən yeni texnologiyalar və regional avia daşımaların təhlükəsizliyinin təmin edilməsi tədbirləri ilə tanışlığı nəzərdə tutulub. Onur verdim privileged. Biz ilk dəfədir ki, bütün Avrasiya dövlətlərinin təmsilçilərini eyni məkanda toplamışıq. Avrasiyanın inkişaf kimi sahələri müzakirə edirik. Bir çox ölkə pandemiyadan sonra yeniyen özünə qayıdır və hətta pandemiyadan öncəki inkişafı da geridə qoyub daha irəli gedirik. Bu inkişaf özü ilə bəzi çağırışlar da gətirir. Biz çalışmalıyıq ki, daha da istedadlı, daha da bilikli nəsillər yetişdirək. Bu il iyun ayında çox mühüm tədbirimiz olacaq. Bizim həmin tədbirlərdə çoxsaylı görüşlərimiz, dialoq və konfranslarımız olur. Biz həmsin gələcəkdə nə edəcəyimizi müzakirə edəcəyik. Bugünkü regional tədbir həmin tədbirə hazırlıq kimi hesab oluna bilər.